sağlam səhətə baxırsınız və qonağımız uşaq nevroloqu Elşən Qarayevdir. Xoş gəlibsiniz doktor. Sabahınız. Biz həkimimizlə uşaqlarda ən sıx rast gəlinən nevroloji problemlər haqqında söhbət aparacaq. Doktor, adətən uşaqlarda təxminən hansı yaşda daha çox nevroloji problemə rast gəlirsiniz? Bunun bir yaşla da bağlılığı var mı? Uşaqlarda nevroloji problemlər hər yaşda rast gəlinə bilər. Hər yaşda. Yəni yeni doğulma dövründən ta ki, böyük uşaqlar, məktəb yaşlı uşaqlar hər yaşda rast gəlinə bilər. Biz ilk olaraq uşaqların nevroloji müayinəsi dedikdə xəstəlik olmadan belə uşaqlarda bir apardığımız skrininglər, yoxlamaları nəzərdə tuturuq ki, problemləri vaxtında aşkarlayaq. Uşaq beyninin ən sürətli aktiv inkişaf mərhələsi ana bətnində olan vaxt və doğumdan sonraki ilk ildir. Ona görə bu dövr ərzində uşağın beyin inkişafının izlənməsi çox önəmlidir. Və biz o dönəmdə olan problemləri vaxtında erkən aşkarlayırıqsa, daha tez kömək etmiş oluruq. Erkən müdaxilə, erkən də kömək etmiş oluruq. Deyək ki, bir körpə müayinəyə gələn zaman ilk işlərimizdən biri ananın hamiləliyi necə keçirməsi haqqında sorğularımız olur. Yəni, ananın hamiləliyində bir xroniki xəstəliyi olubmu, yüksək təzyiq olubmu, infeksiya olubmu, stresli bir hamiləlik keçiribmi? Bunlar uşağın beyin inkişaf baxımından çox önəmlidir. Digər bir məsələ, qohum evliliyi varmı və yaxud daha öncəki hamiləliklərdə problemli bir uşaq dünyaya gəlibmi? Bunların hamısı anamnezdə mütləq soruşduğumuz məqamlardır ki, bu uşağın nevroloji cəhətdən bir riskli olub-olmadığını aşkarlamamız üçün lazımdır. Digər tərəfdən, yəni doğuş prosesinin özü sorğulanır, suallar verilir. Bu da önəmlidir, doktor. Bəli, deyək ki, doğuşun müddəti uzun keçibsə, uşağın problemli olmağı ehtimalı var, doğuş zamanı cift dolanması olubsa, və yaxud vaxtından erkən doğulma olubsa, biz normal doğum müddəti deyək ki, 37-41 həftə aralığı kimi anlayırıq. Yəni, 37 həftədən tez olubsa və yaxud 42 həftədən gec doğulubsa, bu uşaqların nevroloji problemi olmaq ehtimalı əlbəttə ki, yüksəkdir. Doktor, bəs ananın yaşı ilə də bağlıdır mı? Bəzən xanımlar kariyera qurum deyə, işim olsun deyə xeyli gec ana olurlar. Təxminən 40 yaşından, 41 yaşından sonra ana olanlar da var. Bu uşağın sağlamlığına təsir edə bilərmi? Bəli. Ananın yaşının həddindən kiçik olmağının da hamiləliyə ziyanı var və yaşın yüksək olmağının da, yəni 40 yaşlardan yuxarı hamiləliyin də risk faktoru kimi biz qəbul edirik. Bu uşaqların yəni, nevroloji inkişaf problemləri olmağı ehtimalı böyükdür. Doktor, bəzən hamilələr qeyd edirlər ki, biz ona görə məhz qeysəriyyə əməliyyatına üstünlük veririk ki, bilirik ki, uşağımız heç bir travma almadan dünyaya gələcəkdir. Çünki o qədər təbii doğuşdan sonra travmalar eşidirik ki, nə bilim, uşağın boynu qopdu, uşaqda hansısa problem yarandı. Təbii doğuş əgər ağır keçərsə, bu hansı nevroloji problemlərə səbəb ola bilər? Həqiqətən mi, təbii doğuşla dünyaya gələn uşaqlarda nevroloji risk ehtimalı daha yüksək olur? Baxın, doğuş özü normal fizioloji bir aktdır. Yəni, əlbəttə qeysəriyyə əməliyyatı sonradan icad olunmuş bir əməliyyatdır. Normal fizioloji akt doğuşdur. Hamiləliyin son, deyək ki, doğuş və yaxud qeysəriyyə ilə nəticələnəcəyini əlbəttə ginekoloq qərar verəcəkdir. Bu da keçirmiş olduğu ginekoloji müayinələrə, ananın vəziyyətinə uyğun qərar veriləcək ki, buna normal doğuş lazımdır, yoxsa qeysəriyyə lazımdır. Əlbəttə ki, ehtimal varsa ki, bu normal doğuşda problem yaşayacaqdır, o zaman əlbəttə onu qeysəriyyə əməliyyatı edəcək. Bu o demək deyil ki, bütün normal doğulmuş uşaqlarda problem olacaqdır. Amma problem olan uşaqlar da görürük, deyək ki, məsələn, çanaqlığın kiçik olması nəticəsində bəzən bu bazopleksiti dediyimiz qolda sıxılma olur, bir qolun uşağın işləməməsi kimi bir şikayət olur və yaxud
bəzən belə deyək, beyin travmaları ala bilir uşaq. Mümkündür də. Bunlar doktor, mümkündür. Təbii doğuş zamanı uşaq beyin travması bəli, alsın. Bəli, bunlar mümkündür. Amma əksər halda bu nəzarətsiz hamiləlikdə olur. Deyək ki, bir ana hamiləlik boyunca həkimə getməyibdir. Yəni, sadəcə doğuş zamanı gedibdir və bunun hamiləliyin necə keçdiyi məlum deyil. Əlbəttə ki, onun travmalı uşaq dünyaya getmə ehtimalı daha böyükdür. Doktor, bəs serebral iflic nə qədər təbii doğuş travmasından qaynaqlanır? Payı var mı təbii doğuşun? Xeyr, belə bir yanaşma yoxdur, belə bir statistika yoxdur ki, məsələn, təbii doğuşdan bir belə serebral iflic ola bilər. Hər uşaqda rast gəlinmək olar. Yəni, həm təbii doğuşlu uşaqda, həm qeysəri ilə doğulmuş uşaqda bu yaranma səbəbləri serebral iflic mərkəz sinirinin zədələnməsindən gedən bir xəstəlikdir. Bunun baş verməsi ananın hamiləliyi normal keçirməməsindən, hamiləlikdə müəyyən xəstəliklərin olmasından və yaxud doğuş zamanı baş verə bilən müxtəlif travmalardan, beynin oksigensiz qalmasından və yaxud doğuşdan sonraki dövrdə deyək ki, beynin müxtəlif faktorların təsirindən zədələnməsindən, sarılıqdan da ola bilər, hər hansı bir beyin infeksiyalarından sonra da qalıcı bir serebral iflic əlamətləri görsənə bilər. Çünki bəzən qadınlar olur ki, bizə yazırlar uşağımda serebral iflic var. Yəqin ki, məndə doğuş çox çətin keçdi, onunla bağlıdır. Bir əlaqəsi ola bilərmi, doktor? Bəli, çətin keçmiş doğuşda, bayaq ilk cümləmizdə onu dedik, deyək ki, bir doğuş uzun keçibsə, doğuş müddəti uzun olubsa, çətin doğuş olubsa və yaxud cift dolanması olubsa, əlbəttə burada mərkəz sinirimizə zədələnmə ehtimalı böyükdür və belə uşaqların serebral iflic olmaq ehtimalı da var. Doktor, qohum evliliyinin adını çəkdiniz. Çox yaxşı ki, ölkəmizdə artıq qanunvericilik hazırlanır qohum evliliyini qadağan edəcək. Bəzən sosial mediada rast gəlirik, doktor. Deyək ki, bir ailədə 3 uşaq var, 3-ü də serebral iflicdir. 4 uşaq var, 4-ü də serebral iflicdir. Və ata-ana müsahibə verəndə qeyd edirlər ki, biz düşündük ki, onsuz da bu uşaq serebral iflicdir, bundan bizə övlad olmayacaq. Bəlkə ikincisi sağlam ola, bəlkə üçüncüsü sağlam ola. Baxırsan ki, evdə 2-3 uşaq, 3-ü də serebral iflicdir. Əgər bir uşaq artıq serebral iflicdirsə, ailə nəyə diqqət etməlidir ki, ən azı növbəti uşaqlarda belə bir problem olmasın? Ailədə bir uşaqda deyək ki, serebral iflic... Və qohum evliliyi də onda qeyd edim, həmin cütlük. Bəli. Yetəri qədər risk faktorudur qohum evliliyi, əlbəttə. Qohum evliliyi varsa və ilk uşaqda bu cür bir problem varsa, mütləq ikinci uşaq, ikinci hamiləlik planlı şəkildə olmalıdır. Yəni, ginekoloji müayinəsi, həkim genetiklə görüşməlidirlər, müəyyən genetik testlər götürülə bilər həm əvvəlki uşaqdan, həm valideynlərdən. Bilirsiniz, bəzən bir çox irsi genetik xəstəlik olan uşaqlar var ki, onlar problemi tam dəqiqləşdirilməmiş uşaqlardır. Onlara ümumi olaraq serebral iflic deyilir. Deyək ki, müəyyən hərəkət məhdudluğu var, psixomotor inkişafında geriləmələri var. Ümumi olaraq deyək ki, serebral iflic adı qoyulubdur, amma problemi tam dəqiqləşdirilməyib. Müəyyən genetik testlərlə problemi tapılmayıb nədir. Və xüsusən də burada bir serebral iflic ailəsində deyək ki, ailə qohum evliliyidirsə, mütləq bunun altında bir genetik faktorlar araşdırılmalıdır. Və növbəti hamiləlik mütləq planlı şəkildə olmalıdır. Buna həm ginekoloq, həm həkim genetik əvvəlcədən hazırlamalıdır ailəni, yoxlamalıdır. Doktor, biz adətən sosial mediada övladı serebral iflic olan və insanlardan yardım istəyən anaların fəryadını da çox görürük, onların paylaşımlarına rast gəlirik. Adətən demək olar ki, heç bir hərəkət imkanı olmayan uşaqlar görürük, əlin arabasında uşaqlar görürük. Bu serebral iflicin də bir, necə deyim, bir mərhələsi varmı, bir dərəcəsi varmı? Bütün uşaqlarmı bu cür hərəkət məhdudiyyəti yaşayırlar? Yoxsa serebral iflic olub məktəbə gedən, təhsil alan uşaqlar da ola bilər? Serebral iflicin bir çox formaları var. Beynin zədələnmə dərəcəsinə bağlı olaraq, uşaqdakı görsənən hərəkət məhdudluğu müxtəlif cür ola bilər. Yəni, deyək ki, biz elə serebral iflic pasiyentlər var ki, onlar məktəbdə oxuyurlar, ali təhsildə ala bilirlər, görsən deyək ki... Bəs üzr istəyirəm, məhdudiyyətləri nə ilə bağlı olur? Yəni, hər hansı bir əlamət kimi özünü göstərmi bu xəstəlik? Əlbəttə, baxın, deyək ki, yerimə çətinliyi olur,
və yaxud deyək ki, müxtəlif motor funksiyalarında ləngimələr olur, əlində, ayağında və yaxud istəmsiz müəyyən hərəkətlər olur, qeyri-ixtiyari sirkələnmələr, atmalar olur. Bəzi uşaqlar olur ki, deyək ki, bunların motor funksiyalarında deyək ki, problem olur, müəyyən hərəkət məhdudluğu olur, amma əqli funksiyalarında bir problem olmur. O uşaqların dərs göstəriciləri görsən qaydasında olur. Yenə söylədim, beynin zədələnmə dərəcəsində asılı olaraq. Deyək ki, müəyyən yaxşılaşmalar olan serebral iflic uşaqlar var ki, deyək ki, qüsurlu da olsa yeriyə bilirlər. Amma elə uşaqlar olur ki, deyək ki, nə qədər müalicə alır, rehabilitasiya alır, bəzən görsən, belə deyək, yerimə formalaşa bilməyən uşaqlar da var. Bunlar hamısı beynin zədələnmə dərəcəsində bağlı olan məsələlərdir. Elə uşaq var, deyək ki, dörd ətrafı, həm qolları, həm ayaqları, məsələn, iflic şəkilindədir, məhduddur. Elə uşaqlar var, tək bir ətrafında bir problem var və yaxud tək ayaqlarında olan problem olan uşaqlar o ki, əlləri yaxşı işləyir. Və yaxud daha ağır formalarında qasçıq əlamətlər çox rast gəlinir. Yəni, serebral iflicindəki formaları spastik forma, atonik forma, diskinetik forma və bir də, deyək ki, bunların hamısının bəzən bir yerdə gördüyümüz qarışıq formalı serebral iflic olur ki, bunlar daha çətin bir vakalar hesab olunur. Doktor, serebral iflicə dünyaya gələn uşaqlar dünyaya gələn kimi həmən ayırt edilir? Yəni, baxan kimi həkim bunu ayırt edə bilir, bu uşaqda serebral iflic var. Yoxsa müəyyən vaxt keçməlidir ki, əlamətlər üzə çıxsın? Bayaq söylədik ki, biz deyək ki, uşağı aylıq nevroloji müayinələrdən keçiririk. Aylıq müayinələrdə uşağın hərəkət sferasında olan geriləmələri görürüksə və yaxud müxtəlif patoloji refleksləri görürüksə, biz onu da müəyyənləşdirə bilirik. Yəni, elə serebral iflic olur ki, biz onu deyək ki, 3 aylığında aşkar eləyə bilirik, bəzən 6 aylığında aşkar eləyə bilirik, biraz daha gecikmiş formalarda ola bilir. 6 ay nə qədər tam normal uşaqlar kimi olurlar, doktor? Deyək ki, məsəl üçün belə deyək ki... Yoxsa həkimə mi gecə aparır valideynlər? Bəzən bilməyə bilər, bəzən özü hiss etməyə bilər. Deyək ki, məsələn, bir uşaq 6 ay var, başını saxlamırsa üzərində, yəni şübhəmiz olacaq serebral iflic əlbəttə ki. Və yaxud bir yaş var, otura bilmir, dəstəksiz otura bilmir, serebral iflicə şübhəmiz olacaq. Yəni, hər aya uyğun dediyim ki, müəyyən bir hərəkət göstəriciləri var. Uşaq başını 3 ayında saxlamalıdır. Yəni, ən geci deyək ki, 4 ayında. Daha gecikərsə, serebral iflic kimi şübhəmiz olar. Və yaxud yerinməsi deyək ki, ən geci 18 ayında yerinməlidir. Yəni, o vaxtdan sonra yerinməsə, serebral iflic kimi şübhəmiz ola bilər. Deyək ki, şübhəniz var. İlki müayinələr nələr olur, doktor? Bu xəstəlik dəqiqləşdirmək üçün, diagnozu üçün nələr edir həkim? İlkin olaraq, uşağın dediyim kimi, ayına uyğun olub-olmadığını müayinələrdə aşkarlayırıq. Və əgər ləngimələr görürüksə, xüsusən də serebral iflic kimi bir şübhəmiz varsa, o zaman deyək ki, beyin görüntüləməsi edirik, MRT müayinəsi edirik, müəyyən qan təhlilləri edirik və digər daha dərin şübhələrimiz varsa, irsi metabolik şikayətlərə şübhəmiz varsa, onları yoxlayacaq xüsusi analizlər, qohum evliliyi varsa, müxtəlif genetik analizlər istəyirik. Çox maraqlıdır, doktor. Deyək ki, artıq diagnoz təyin olundu. Müalicəsi nədən ibarətdir? Adətən müxtəlif xəstəliklər haqqında həkimlər danışanda qeyd edirlər ki, nə qədər tez aşkar edəriksə müalicə o qədər asan olur və daha yaxşı nəticə əldə etmək oluruq. Bunu serebral iflicədə aid etmək mümkündür mü? Bəli, mütləq. Xüsusən neyroinkişaf problemləri, serebral iflic kimi neyroinkişaf problemləri nə qədər erkən aşkar olunarsa o qədər çox fayda görərik. Yəni, deyək ki, bir uşaqda serebral iflic deyək ki, ilk 6 ayında aşkarlamaqla 2 yaşında aşkarlamanın arasında böyük fərq var. Biz onun 6 ayında problemini biləriksə, erkən rehabilitasiya başlanacaq, o uşağın həyata adaptasiya olmağı daha rahat olacaqdır. Yəni, serebral iflicin müalicəsində ən vacib müalicə üsulu əlbəttə rehabilitasiyadır. Yanaşı görsənən müəyyən nevroloji şikayətlərinə görə deyək ki, spastiklik varsa,
müxtəlif qıc olma varsa, həzm problemi varsa, yəni çox sayılı şikayətlər görsənə bilər. Yəni söhbət təkcə hərəkət məhdudluğu deyil. O şikayətlərinə görə əlavə dərmanlar, müalicələr olunur. Amma ilkin olaraq başlanılacaq iş reabilitasiyadır. Davamlı uzun müddət reabilitasiya uşağın normal. Bəs dərman müalicəsi də olur mu doktor? Bəli, dərman müalicəsi söylədim. Dediyim kimi yanaşı nevroloji şikayətlərində, məsələn, uşağın spastikliyi var, ona bağlı dərman müalicəsi verilə bilər. Yanaşı serebral rifli uşaqlarda epileptik qıcı olmaları rast gəlmə ehtimalı daha böyükdür. Ona bağlı dərman verilir. Mədə varsa problemlər görsənə bilər, belə uşaqlarda qəbizlik ola bilər, ağız suyunun çox ifraz olunması ola bilər. Ona bağlı müəyyən yanaşmalar olur. Və yaxud müxtəlif atetoid hərəkətlər olur, diskinetik hərəkətlər olur, ona bağlı dərman müalicəsi olur. Yenə deyirəm, bu həkim tərəfindən müəyyənləşdirilir, iflicin növü müəyyənləşdirilir, yanaşı problemlər müəyyənləşdirilir və ona uyğun reabilitasiya ilə yanaşı dərman müalicəsi təyin olunur. Doktor, bəs hansı uşaqlarda nitq ləngiməsi ola bilər? Nitq ləngiməsi. Nitqin ümumiyyətlə inkişafı deyək ki, uşaq ilk bir yaşından etibarən sözlər deməyə başlayar və get-gedə sözlərin sayını artırar. Artıq 2 yaşında uşaq sadə bir cümlə deməsi lazımdır. Əgər bu söylədiyimiz ardıcıllıqlar yoxsa, deyək ki, 2 yaşında bir uşaq söz deyə bilmirsə, bunun nitq ləngiməsi kimi anlayırıq və müayinələrdən keçməsi gərəkir. Nitq ləngiməsi müxtəlif səbəblərdən ola bilər. Bu, deyək ki, müxtəlif ağız qüsurlarından da ola bilər və yaxud bəzi dillə bağlı ola bilərmi, doktor? Bəzən aparıb uşağın dilin altını kəstirirlər. O nə məsələdir? Deyirlər ki, bununla bağlı ola bilər. Əksər halda baxın, o onunla bağlı deyil. Düzdür, o dilin altında bir qədəh deyilən bir pərdə var ki, onun da bəzən səbəb olduğu ola bilər. Amma böyük əksəriyyət gördüyümüz uşaqlarda, yəni səbəb o deyil əlbəttə. Səbəb kimi, deyək ki, ağızdan olan müxtəlif anomaliyalar ola bilər və yaxud müxtəlif neyro inkişaf problemləri ola bilər, autistik spektr pozuntusu ola bilər, eşitmə problemi, deyək ki, gec danışan uşağın mütləq bir eşitmə testi olunması da tövsiyə olunur. Və yaxud autistik spektr pozuntusu dedik, bugün çox yayılmış problemlərdən biridir. Bunlar dəyərləndirilməlidir, uşağın sosial bacarıqları dəyərləndirilməlidir. Bütün danışmayan uşaqlar da əlbəttə autizm deyil. Yanaşı stereotiplər varmı, yanaşı sosial ünsiyyət bacarıqları uşağın necədir, onlar dəyərləndirilməlidir. Və uşağın nitq ləngiməsinə səbəb olan amillərə qarşı müalicə olunmalıdır və ona da bağlı xüsusi psixolojik reabilitasiya tövsiyə olunmalıdır. Bir də son illər çox gördük uşağın nitq ləngiməsində ekranların rolunu, deyək ki, telefonu çox istifadə eləmək, planşetə, televizora çox baxmaq uşaqlarda çox ciddi nitq ləngiməsi yarada bilir, beyin inkişafında müxtəlif ləngimələr yarada bilir. Ümumiyyətlə, tövsiyə olunur ki, uşağın həyatın ilk 3 ilində heç ekran baxılmasın. Hamımıza bu səhv etmiş. Bəli, beynin aktiv inkişaf dönəmidir. Həmən ərəfədə ekran baxmaq uşaqlarda çox ciddi ləngimələr yarada bilir. Yəni, uşaq əsəbləşən kimi... Üzr istəyirəm, ana üçün, nənə üçün canı rahatlığıdır. Çünki uşaq əgər ekran olmayacaqsa, alternativ nə olmalıdır? Sən uşaqla oynamalısan. Daha rahatdır da, televizora qoyurlar, uşaq baxır, amma qeyd etdiyiniz kimi bu səhvi hamımız etmişik, hiç mən qarışıq və çox peşmanım buna görə. Ən azı bundan sonra övlad sahibi olacaq valideynlər buna diqqət etsinlər. Doktor, bir də mən buna da rast gəlmişəm. Bəzən uşaq danışmayanda, xüsusən də gər nənənəm, babanam bölgələrdə yaşayan ailədirsə, qarğa əti verirlər, bildirçin əti tapıb verirlər. Bu qarğanla bildirçinlə bir əlaqəsi ola bilərmi? Belə bir yazıya, belə bir protokola rast gəlməyib. Protokola məqaliyə əlbəttə rast gəlməyibdir. Nitq ləngiməsi əlbəttə söylədim. Deyək ki, ən gecə 2 yaş yarım, 3 yaşın uşaq bir danışması yoxdursa, mütləq şəkildə həkimə aparılmalıdır. Yəni, gedib babanı göndərmək lazım deyil, meşəyə getsin, oradan qarğa tapsın. Yaxud bəzən sosial mediada özümüzün qarşımızda çıxır, kimsə yazır ki, xahiş edirəm, övladım danışmır, qarğa əti lazımdır, haradan tapa bilərəm qarğa ətini. Qarğa əti lazım deyil, bildirçin lazım deyil, bir nevroloqa müraciət etmək lazımdır. Vaxtında əgər həkimə müraciət edilərsə, effekt almaq mümkündürmü, doktor? Bəli, effekt almaq mümkündür. Dedim kimi, danışmanın ləngiməsinin səbəbləri çoxdur.
O tapılmalıdır. Ona bağlı iş görülməlidir. Vaxtında psixoloji rehabilitasiya olunmalıdır. Bəlkə deyək ki, eşitmə problemi var. Eşitmə testi olmalıdır. Gərəkirsə eşitmə cihazı və yaxud ona bağlı digər müdaxilələr olunmalıdır. Və nə qədər erkən biləriksə, erkən başlayaraqsa daha tez adaptasiya etmiş olarıq, daha tez kömək etmiş olarıq. Birdən deyirlər ki, məsəl üçün, uşağın valideynində gec danışıb, ona görə gözləyirik, özü danışacaq. Amma onda da ləngimələr olan uşaqlar görmüşük. Görürük. Bir də görsən, uşağın məktəb yaşı çatıb, amma yəni nitq qabiliyyəti o deyil. Sanki onda ailələr ki, uşaq gələnin məktəbə gedəcək, amma danışa bilmir. Bəli, yenə başqa bir xurafat var. Mən buna rahatlıqla tibbi xurafat deyə bilərəm. Bəzən uşaq gec danışır, onda da nənə baba deyir ki, belə bir söz var, bilmirəm, Gəncədə var, misal üçün, Gəncəbasar bölgəsində bu sözü çox deyirlər ki, ayağı dilini basıb. Nəyə görə deyirlər? Yəni, uşaq tez yeriyibdirsə, gec danışırsa, deyirlər ki, ayağı dilini basıb, yəni danışacaqdır, sadəcə ayaq qabağa düşübdür deyin, gec danışacaqdır, narahat olmayın. Heç də elə deyil, nə bilim, yaxud da tərsinə deyirlər. Onu sizdən eşitdim, mən də eşitmişdim. Gəncəbasar bölgəsində var, bizi də gör Gəncədən izləyənlər varsa təsdiqləyə bilərlər, yaxud tərsinə deyirlər. Deyir ki, uşaq misal üçün tez danışdı, gec yerirsə, onda deyir ki, ayağı dilini basıbdır. Yəni, birinci ayaq inkişaf edib yeriyir, narahat olmayın, əvvəl-axır danışacaqdır. Heç də belə deyil, uşağınızda hər hansı bir qüsur varsa, gec danışırsa, yerimirsə, otumursa, sizə reaksiya vermirsə, başını saxlamırsa, pirlərə, ocaqlara aparmırıq. Gedib meşədən qarğa axtarıb tapmırıq, bir mütəxəssisə müraciət etməliyik. Şəxsən özümün şahidim olduğu bir hadisəni qeyd etmək istəyirəm. Oğlumda epilepsiya var idi və biz uşaq nevroloji xəstəxanasında yatırdıq oğlumla birlikdə. Bir uşaq gətirmişdilər doktor. Uşağın təxminən əslində, anasının dediyinə görə uşağın 1 yaş 8 aylıq idi. Amma uşaq çox balaca idi, qucaqda idi, baş üstündə durmur, hərəkət etmir. Və təsəvvür edin ki, bu uşaq anadan olandan sudurqası olubdur, epilepsiyası olubdur, qıc olması. 1 yaş 8 ayına qədər pirlərə, ocaqlara aparıblar bu uşağı. O vaxtı 1 yaş 8 ayında rayondan Bakıya gətiriblər ki, uşaq təsəvvür edin ki, nəinki oturmaq, doktor, hələ də butulkada yemək yerdə, o da tam yemirdi, uşaq ağzını belə açıb yumur. Belə donmuş bir vəziyyət, elə də qəşəng qız uşağı idi ki, başı belə tərpəmir. Yəni, başı hansı tərəfə anası çəkirsə, o tərəfə də belə düşürdü. Ona görə də mütləq mütəxəssisə müraciət etmək lazımdır. Doktor, bəs qıcı olması olan uşaqlarda müalicə, yanaşma nədən ibarət olmalıdır? Qıcı olması olan uşaqlarda, əlbəttə, qıcı olma ciddi bir məsələdir uşaq nevrologiyasında. Müəyyənləşdirilməlidir. Epilepsiyadırsa, epilepsiyanın növü, sindromu müəyyənləşdirilməlidir. Xüsusən uşaqlarda müxtəlif epileptik sindromlar, yəni böyüklərdəkindən fərqli epileptik sindromlar çoxdur. 2 və 2-dən artıq bir qıc olma keçirmiş uşaq varsa mütləq, yəni bir qıc olmaya görə dərman həmən başlanmaz, amma 2-dən artıq bir qıc olma varsa, biz mütləq uşağı bir elektroensefaloqram müayinəsi edirik. Onun ardından gərəkirsə MRT müayinəsi və bəzi qan təhlilləri olunur. Epilepsiya diaqnozu təsdiqlənirsə, ona uyğun müalicə verilir və əlbəttə epilepsiya müalicəsi bir qədər uzundur müalicədir, məsuliyyətli bir müalicədir. Dərman həkim tərəfindən verilir, dərmanın nə zaman azaldılması, kəsilməsi həkim tərəfindən qəbul olunur. Epilepsiya zamanı Elə deyək ki, söhbət təkcə burada qıc olmadan getmir. Bu qıc olmaları vaxtında kontrol etməliksə, o zaman beyində digər kognitiv funksiyalarda problemlər yarana bilir. Bu uşaqlar deyək ki, keçirilmiş hər qıc olma beyinə müəyyən zədələr verə bilir. Bəyək ki, uşaqların irəli zamanda danışmasında, qavramasında, beyinə bağlı müxtəlif funksiyalarında da ləngimələr ola bilir. Ona görə, Bir uşaqda qıc olma problemi varsa, bu ləngidilmədən müalicəsi başlanılmalıdır. Və bayaqki nümunədə onu qeyd edim, bir də ailə nəyə görə gecikmişdi? Ailə sudurqa olduğunu, qıc olma olduğunu belə bilməyibdi. Çünki bizim təsəvvürümüzdə qıc olmanın hamımızın təsəvvüründə bir forması var. Əllər yumruqlanar, belə deyək də deyirlər ki, dil ağızdan köpük gələr, yaxud deyirlər dili qatlanır, dilini çıxardır. Yəni, hamımızın beynimizdə bir epilepsiyanın bir forması var. Bu uşaqda bunların heç biri olmayıbdır. O anası deyirdi ki, uşaq sadəcə titriyir.
Ümumiyyətlə. Və ona görə də ağıllarına gəlməyib həm də bu sudurq ola bilər. Bir az da ona görə gecikdirmişlər. İstərdim buna da aydınlıq gətirərsiniz. Doktor, elə bu sualla da söhbətimizi yekunlaşdıraq. Bəlkə də biz izləyən tamaşaçılarımız arasında kimsə övladında epilepsiya var, hələ xəbəri yoxdur. Çünki o dediyim kimi ənənəvi bir təsəvvür var bizdə. Biz məsəl üçün qıc olmanı elə bilirik. Nəyə görə sudurqa deyirəm doktor? Çünki bəzən bir sansda mövzunu müzakirə edirik, sonra izləyici yazır ki, bir dəfə tiroid vəzinə danışıq, qalxana bənzər vəz haqqında danışırıq. Və verişin sonunda bir izləyici yazmışdı ki, bəs zobdan danışmayacaqsınız. İndi ona görə də daha çox hansı adını tanıyırlar deyən, hər dəfə yanaşı olaraq onun da adını çəkirəm ki, insanlar bilsin ki, söhbət nədən gedir. Yəni, hamımızın təsəvvürümüzdə qıc olmanın bir forması, bir şəkli var. Amma heç də həmişə belə deyil. Bunun da müxtəlif forma və şəkilləri var. Buna da bir aydınlıq gətirərdiniz. Bəli, bütün epilepsiya əlbəttə qıc olmadan ibarət deyil. Xüsusən də bayaq söylədim kimi, uşaqlarda Bəli. Müxtəlif epileptik sindromlar, qıc olma növləri vardır. Qıc olmadan kənar başqa cür epilepsiya növləri də var. Deyək ki, xüsusən yeni doğulma dövründə, yəni körpə uşaqlarda ayağını sanki velosiped sürürmüş kimi atmalar var və yaxud infantil spazm dediyimiz atmalar var ki, uşaq eyni anda həm qolunu, həm başını önə doğru atır. Diksinmələr şəklində ola bilir. Deyək ki, uşaq əlində tutduğu bir əşyalar anidən əlindən boşlanır, düşür. Bunlar da epilepsiyadır. Bunlar hamısı epilepsiyadır. Və yaxud məktəb uşaqlarda çox rast gələn absans epilepsiyası dediyimiz epilepsiya var. Anidən uşaq durduğu yerdə donur, bir nöqtəyə zillənir, sonra sanki pauzada olur, sonra geri qayıdır. Və yaxud ağzın marçıldatma var. Yəni, dediyim kimi, tək qıc olmadan ibarət deyil. Və yaxud bəzi epilepsiyalar var, ancaq yuxu zamanı baş verə bilir. Bəzi epilepsiyalarda huş itirilə bilir, bəzilərində huş itməyə də bilir. Ona görə biz həmişə valideynlərdən nə istəyirik? Deyək ki, uşaqlarında gördükləri qeyri-iradi, qeyri-ixtiyari bütün hərəkətlərin bir video görüntüsünü istəyirik ki, biz onu görən zaman bunun epileptik və yaxud qeyri-epileptik olduğu haqqında bir təsəvvürümüz formalaşır və sonralar digər müayinələr edirik. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, qonağımız uşaq nevroloqu Elşən Qarayev idi. Efirimiz isə davam edir. Revmatizm necə yaranır və ilkin əlamətləri hansılardır? İltihabdan yaranan zədələri, ağrıları və digər simptomları necə azaltmaq olar? Xəstəlik müalicədən sonra təkrarlana bilərmi? Revmatizmə meyillilik yaradan genlərin daşıyıcısı olmaq daha bir qorxulu səbəbdirmi? Bioloji təbabət İnteqrativ Müalicə Mərkəzindən revmatizm xəstəliyinin müalicəsinə İnteqrativ Tibbin fərqli yanaşma metodları haqqında danışmaq üçün revmatolog-artroloq Kamilə Yusifova dəvət olunur. Ətraflı, sağlam, səhətdə. Sağlam səhətə baxırsınız və qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, revmatoloq, artroloq Kamilə Yusifovadır. Xoş gəlibsiniz, doktor. Sağ olun. Və biz bugün qonağımızla revmatoloji xəstəlikləri müalicəsində İnteqrativ Təbabətin rolu haqqında söhbət aparacaq. Əziz tamaşaçılarımız, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070-lə də yığa bilərsiniz. İndi isə keçək həkimimizin təqdimatına. Kamilə Yusifova, revmatoloq, artroloq, Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirdikdən sonra 2001-ci ildən həkim revmatoloq vəzifəsində çalışıb. Azərbaycan Tibb Asosiasiyası Revmatologiya Dərnəyinin üzvüdür. Ankara İbn Sina adına xəstəxanada revmatologiya, Moskva şəhərində isə amiloterapiya və fotodinamik terapiya üzrə postdiplom təhsili alıb. Almaniya, İsveçrə, Rusiya mütəxəssislərinin inteqrativ təbabət üzrə elmi praktik konferanslarında iştirak edərək sertifikatlara layiq görülüb. Kamilə həkim həftənin ikinci günləri Sumqayıt, qalan günləri isə Bakıda Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində xəstələri qəbul edir. Təkrar xoş gəlibsiniz, doktor. Öncə istəyərdim, ən sıx rast gəlinən revmatoloji xəstəliklər haqqında məlumat verərdiniz. Çünki bizim toplumumuzda sadəcə biz revmatizm adı ilə
da tanıyırıq bu xəstəliyi. Biz elə bilirik ki, bütün reumatoloji xəstəlilər hamısı reumatizmdir. Amma əslində, dəfələrlə verişimizə də qeyd edibsiniz ki, çox sayda reumatoloji xəstəliklər var ki, çoxun da adını biz ilk dəfə efirdə sizdən eşidirik. Ümumiyyətlə, doktor, ən sıx rast gəldiyiniz reumatoloji xəstəliklər hansılardır? Biz artıq payız yaşayırıq. Bu payız fəslinə bağlı da daha çox aktivləşən, daha çox kəskinləşən reumatoloji xəstəliklər olurmu? Bəli, reumatizm adı altında, yəni bütün reumatoloji xəstəlikləri demək olar ki, birləşdirirlər pasiyentlər. Ancaq bura 200-dən artıq xəstəlik daxildir. Bu xəstəliklər sözün kökünü götürsə, reuma sözü yunanca hərəkət deməkdir. Axmaq, hərəkət, yəni axır nə isə və hərəkət edir. Ona görə də bu xəstələrin əsasən belə deyək ki, şikayətçi olduqları işlər hərəkət məhdudluğu, oynaq ağrıları, əzələ ağrılarıdır. Və hətta belə deyək, havanın dəyişməsi ilə əlaqədar olaraq, məsələn, yağıntının olacağını məlumat verə bilir xəstələr. Yəni, o əlamətdən sadəcə məndə reumatizm var deyirlər. Amma halbuki, bu əlamət həmin şəxsə reumatizm olduğunu göstərməz. Yağışla bir əlaqəsi var mı, doktor? Yəni, yağış deyək ki, soyuq və rütubətli hava ilə çox sıx əlaqəsi var. Yəni, bu xəstələrə biz xüsusilə tapşırırıq ki, yəni soyuq və stresdən uzaq olsunlar. Yəni, rütubətli hava və hava təzyiqinin dəyişməsi bu xəstələrin ağrılarının artmasına səbəb ola bilir. Ümumiyyətlə, reumatoloji xəstəlikləri biz əslində yaranma səbəblərinə görə iki böyük qrupa bölürük. İltihablı xəstəliklər və iltihab olmayan xəstəliklər. İltihablı xəstəliklər özdə öz aralarında hər hansı bir mikrobla bağlı olan xəstəliklər, məsələn, septik artritlər, dəridən və yaxud da limfa damarları vasitəsilə müəyyən bədənin infeksiya ocaqlarından oynağa mikrob, bakteriya düşməsi nəticəsində həmin nahiyədə irinli, şişmiş, içli bir oynaq olur, bu septik artritdir. Və törədicisi məlum olan xəstəliklərdən olan revmatizma, yəni əsl ürəyin kronik revmatik xəstəliyi dediyimiz tipdə xalq arasında isə revmatizma adı ilə bilinən boğazda əsnək nahiyəsində və yaxud diş dibində, ağız boşluğunda olan beta-hemolitik A qrup olan streptokoklardan yaranır. Bu xəstəliklərdən başqa ikinci qrup isə sidik turşusunun toplanması, yəni müəyyən sidik turşusu kimi maddələrin oynağa toplanması nəticəsində əmələ gələn mübadilə oynaq xəstəlikləri. Üçüncü böyük qrup isə autoimmun xəstəliklər, hansı ki, reumatoid artrit, Bechterev xəstəliyi, sistem qırmızı qurd dişənəyi, vaskulitlər adlı böyük bir xəstəlik qrupa aiddir. İkinci iltihab olmayan xəstəliklər, bunlar isə hamının bildiyi duzlaşma, kirəcləşmə dediyi artrozlar və osteoxondrozlar, yəni onurğanın duzlaşması və oynaqların duzlaşması, kirəcləşməsi adlı xəstəliklər aiddir. Gündəlik praktikada bunlardan hansına daha çox rast gəlirik? Əlbəttə ki, elə artrozlar, yəni kirəcləşmə, duzlaşma. Bu, müasir dövrdə həm qidalanmayla, həm hərəkətsiz həyat tərzi ilə bağlı bu xəstəlik daha da artmışdır, həm də daha cavanlaşmışdır. Yəni, daha çox diz, budçanaq oynaqlarında və onurğanın xırda oynaqlarında olan osteoxondroz xəstəliyinə hal-hazırda daha çox rast gəlirik. Bundan başqa, podagra xəstəliyinə, yəni sidik turşusunun oynaqlarda toplanması ilə əmələ gələn bir artrit növünə, qırmızı qurd dişənəyi, reumatoid artrit, sklerodermiya və hər yerim ağrıyır deyə belə deyək ki, xəstələrin təsvir etdiyi fibromialgiya xəstəliyi, çox vaxt buna əzələ reumatizması da deyilir. Yəni bu xəstəliklər hal-hazırda çox rast gəlinir. Həm də bunun artma səbəblərindən biri də COVID-19 infeksiyalarını bildiyimiz kimi həm infeksiyanın özünün keçirilməsi, həm də infeksiyaya qarşı olan peyvəndlərin əlavə təsiri kimi bu autoimmun xəstəliklər hal-hazırda daha çox rast gəlinir və daha gənc yaşda rast gəlinirlər. Çox maraqlıdır, doktor. Bizim cəmiyyətimizdə reumatizmi ən çox oynaq ağrısı kim başa düşürlər, oynağım sızıldır deyirlər. Və o qədər də ciddi qəbul etməyənlər olur. Deyir, reumatizmdir də, hamıda var, kimdə var, ki, uşaqlıqda məndə var. Hava biraz soyuyanda, yaxud nə bilim, dumanlı çizgini, hava olanda, rütubət olanda oynaqlarım, dizlərim ağrıyır, sızıldır, ciddi qəbul etmirlər. Halbuki çox ağır fəsadları ola bilər. Yəni, bu o qədər də sadə bir xəstəlik qrupu deyil. Hansı ağırlaşmalar mümkündür, doktor, reumatoloji xəstəliklər? Onu qeyd edim ki, reumatoloji xəstəliklər, yəni ağır ürək çatışmamazlığı kimi, digər məsələn ağır xəstəliklər kimi insanın həyatına təhlükə yaradan bir xəstəlik qrupudur.
Yəni doğru düzgün diaqnoz qoyulub müalicə etməsə insanın məsələn bəzi vaskulitlər var ki, yəni müalicə olunmasa 2 il ərzində xəstə həyatını itirə bilir. Və yaxud da digər sistem xəstəliklər, qırmızı qurd dişinəyi, sklerodermiya, dermatomiyozit, digər vaskulitlər kimi ağır xəstəliklər var ki, onları xəstə yaxın vaxtda diaqnoz qoyulub adekvat uyğun müalicəsini almazsa xəstənin həyatı bahasına başa gələ bilər. Digər bir ağırlaşmaları isə xəstəlikləri, demək bu xəstəlikləri düzgün tanımaq da çox vacibdir. Yəni düzgün tanınıb diaqnozu qoyulmadıqda ən çox rast gəlinən ağırlaşmaları oynaq deformasiyaları, oynaqda şəkil pozğunluğu, yəni əyilmələr və bunlar da sonra oynağın funksiyasının pozulmasına səbəb olur ki, bu da çox gənc yaşlarda xəstələrin əlilliyinə gətirib çıxarır. Yəni həyatının tam belə deyək, çiçəklənən dövründə fəaliyyət göstərən dövründə xəstə çox kəskin hərəkət məhdudluğuna məruz qalır. Yəni evdən çıxa bilmir, öz şəxsi işlərini görə bilmir. Bəli, yəni corabını geyinə bilmir, düyməsini düymələyə bilmir. Bir stəkan çay töküb belə özünə, yəni qidalana bilmir. Halbuki yəni onun həyatının ən aktiv dövrüdür. Yəni çox kəskin hərəkət məhdudluğu, oynaqlarda şəkil pozğunluğu, deformasiyalar verir. Hətta bəzi xəstəliklər də vardır ki, məsələn, oynaqlar çox da zədələnmir, sadəcə oynaq ağrı kimi xəstə hiss edir, amma daxili orqanları zədələyir. Yəni, çox ciddi ürək zədələnmələri, ağciyər zədələnmələri, böyrək zədələnmələri, hətta, məsələn, qırmızı qurd dişinəyi və bəzi vaskulitlər kimi beyin damarlarını zədələdiyi üçün, yəni beyin əlamətləri belə verə bilən, belə deyə, ağır xəstəliklər qrupudur. Yəni, heç də asan deyil. Həkimimizin də qeyd etdiyi kimi, reumatoloji xəstəliklərdən də ölmək yaxud əlil qalmaq mümkündür. Nə görə bu sualı verirəm? Doktor, bəlkə də çox az danışılır deyim, bu qədər ictimai məlumatsızlıq var reumatoloji xəstəliklərlə bağlı ölkəmizdə. Məsəl üçün, biz alışmışıq deyəndə eşidə bilərik ki, kimsə ürəkdən infarktdan dünyasını dəyişdi, kimdəsə böyrək yetməzliyi oldu dünyasını dəyişdi. Yəni, bunu qədər alışmışıq ki, amma kimsə reumatizmdən dünyasını dəyişdi deyə eşitməmişik, məsələn. Bəlkə də insanlarda bu xəstəlik olur, sadəcə diaqnoz təyin olunmur. Dünyasını dəyişəndə də heç ola bilərmiş, bilməsinlər ki, məsələn, reumatoloji xəstəlikdən dünyasını dəyişdi. Bayaq da qeyd etdiyimiz reumatoloji xəstəliklər, yəni ta əvvəldən də sistem xəstəlikləri və yaxud da birləşdirici toxumanın, yəni sıraladım da beyindən başlamış böyrəklərə, bağırsaqlara qədər, dəriyə qədər, ağciyər, ürək bütün orqanları zədələyə bildiyi üçün, yəni o xəstələr sadəcə o xəstəliyin ağırlaşmasından dünyasını dəyişsə də, yəni həmin orqanın xəstəliyi kimi bilinir. Məsələn, ürək xəstəsidirsə, bilir ki, bir dənə belə deyək, bunun ürəyi xəstədir, ürəklə məşğuldur. Yəni ümumiyyətlə bu sahə çox belə deyək də geniş yayılmış, çox belə çətin hər bir xəstəliyə çox oxşadığı üçün və həmçinin vaxtında o əlaqəni tutub, yəni hansısa bu bir xəstəliyin bir əlamətidir kimi bilinməzsə, xəstələr çox böyük ağırlaşmalar verdiyi üçün, belə deyək də, həkimlər də çox bu sahəni seçmirlər. Yəni hal-hazırda nəinki Azərbaycan Respublikasında, yəni bütün dünyada hər bir ölkə üzrə, yəni reumatoloq ixtisaslı həkimlər azdır, belə deyək, çatışmır. Çünki bu sahə, belə deyək, çox səbir, çox diqqət, belə deyək, çox təhsil, oxumaq tələb edir. Çünki bu xəstəlik bütün orqanları zədələyə bilir. Yəni bu xəstələrə qarşı, yəni xəstənin bəzən diqqət etmədiyi adi bir dəri səpkisi belə həkimə məlumat verə bilir ki. Bəli, hazırda ekranda görürük. Bəli, yəni bu vaskulitlərdir. Yəni hansı ki, məsələn, vaskulit damar iltihabıdır. Xırda damar, orta damar, iri damar iltihablarının növündən fərqli olaraq, yəni əlamətlər üzə çıxır ki, yəni bu xəstələr belə deyək də, xəstə əlbəttə ayağında yara varsa alına belə gəlmir ki, bu reumatoloji xəstəlik ola bilər. Yəni bəli, yara mütəxəssisdə və yaxud da dermatoloqa gedirlər və yaxud da ki, məsələn, tənəffüs çatışmamazlığı varsa terapevtə müraciət edirlər. Hansı ki, tənəffüs çatışmamazlığını verən bir sıra reumatoloji xəstəliklər var. Yəni sklerodermiya, dermatomiyozit, sarkoidoz. Yəni bir sıra xəstəliklər var ki, ağciyər toxumasının fibrozlaşmasına, yəni çapıqlaşmasına gətirir. Xəstələr əlbəttə ki, diaqnozu qoyulmayan xəstə heç vaxt düzgün də müalicə ala bilməz. Yarım müalicələr alır. Yəni, o həmin orqana odaqlanarkən bu xəstəlik bu dəfə həminçinin yanaşı başqa bir orqanı zədəliyir. Hansı ki, artıq o nəzarətdən kənarda qalır. Bizim bayaq da qeyd etdiyim xəstələrin ilk ən çox şikayətləri oynaq ağrılardır. Əlbəttə ki, hər oynaq ağrısı reumatizm deyil. Yəni, əgər xəstənin oynaq ağrıları
6 həftə və daha artıq davam edərsə, xüsusilə səhər yerindən duranda bu oynaq ağrılar daha şiddətli olarsa, istirahət vaxtı keçmirsə, onda bu xəstələr mütləq surətdə revmatoloqa müraciət etməlidirlər. Bizim ən böyük belə deyək də çətinlik törədən xəstəliklərdən biri də ankilozlaşan spondiloartrit xəstələridir ki, gənc yaşda kişilərdə rast gəlinir 20-40 yaş arası. Və bu xəstələr çox təəssüf ki, yəni ən azı həkimə bir 10 il gecikmiş vəziyyətdə gəlirlər. Çünki bel ağrıları olur xəstənin və yaxud da digər oyun but çanaq oynağında ağrılar olur. Xəstələr çox vaxt digər sahələrdə və yaxud da öz başına fizioterapiya, sanatoriya müalicələrinə belə deyək də müraciət edirlər ki, belimdə yırtıq var, belimdə sinir ağrısı var və həkimə belə müraciət etmədən öz müalicələrinə məşğul olurlar ki, bu da çox təhlükəlidir. Çünki bu xəstəlik hər tutduğu fəqərə arası oynaqda zədələnmə sonu sümükləşmə verir. Yəni sonda xəstənin onurğası bambuq ağacı kimi, yəni çox sərt və hərəkətsiz olur. Ancaq bununla da bitmir bu xəstəliyin zədələdiyi nahiyə. Gözdə belə zədələnmə, uveit dediyimiz zədələnmələr verə bilir. Ürəkdən çıxan iri aortanın zədələnməsini verə bilir aortit şəklində və digər oynaqlarda zədələyir. Bir də daha çox rast gəldiyimiz xəstəliklərdən biri də bizim psoriaz dediyimiz, yəni sədəf adı ilə də bəzən tanınan, yəni dəri xəstəliyinin ağırlaşmasıdır ki, yəni psoriatik artrit də var. Əlbəttə, hər xəstə psoriaz xəstəsində psoriatik artrit yaranmır. Amma xüsusilə gənc yaşlarından bu xəstəliyə tutulubsa, yəni illər keçdikcə psoriazla yanaşı, yəni dəri elementləri ilə yanaşı, psoriatik artritin də olma ehtimalı, yəni 60-70%-ə yaxınlaşır. Belə deyək, dəri elementlərini, yəni qabıqlanan, kəpəhlənən, o qızartılı səpciləri çox vaxt xəstələr kremlər, müəyyən məlhəmlər vasitəsilə müalicə edə bilirlər və fikirləşirlər ki, xəstəlik sakitdir. Amma dəri elementlərini üstdən müalicə etməklə bu xəstəliyin işi bitmir, çünki bu bir autoimmun xəstəlikdir. Yəni immun sistemin özünün çaşqınlıqla öz toxumalarına açdığı bir savaş xəstəliyidir. Bu xəstəlikdə də onurğa zədələnir. Əllər zədələnir. Yəni revmatoid artritə çox bənzəyən bir formada davam edə bilir. Bəli, doktor qeyd etdiniz ki, bu revmatoloji xəstəliklərin müxtəlif hədəf orqanları var da, ürəyin adını qeyd etdiniz, gözə zərəri var, onurğaya zərəri var, dəriyə zərəri var. Başqa hansı orqanlarda hədəf seçir? Məsələn, hər bir xəstəliyin özünün daha çox zədələdiyi orqanlar var. Məsələn, qırmızı qurd eşənəyi, sistem qırmızı qurd eşənəyi dediyimiz ağır bir revmatoloji xəstəlikdir. Bu da gənc yaşlarda, xüsusilə uşaq dünyaya gətirmə yaşında olan qadınlarda rast gəlinir. Bu xəstəliyin zədələdiyi ən vacib orqanlardan biri də böyrəklərdir. Yəni, çox təəssüf ki, xəstələr, məsələn, hamiləlik vaxtı bunu aşkar edirlər ki, artıq bunda böyrək çatışmamazlığı var, böyrək zədələnməsi var və yalnız hamiləlik vaxtı müalicəsini alıb uşaq dünyaya gətirir, yəni ananın öz sağlamlığı nəzərdən qaçmış olur. Bundan başqa, revmatoid artrit xəstəliyində də hamiləlik zamanı yəni bəzi fəsadlar verə bilir ki, xəstələr ancaq hamiləlik dönəminə diqqət ayırırlar. Sonra, məsələn, bir müddət sonra xəstədə ağır böyrək çatışmamazlığı və yaxud da ağır ağciyər ürək çatışmamazlığı yarana bilir. Yəni, nədən bu xəstəliyi hamiləliklə bağladım? Çünki bir çox xəstəliklərdə olduğu kimi revmatik xəstəliklərin də başlanğıc tətik sindromu bu hamiləlik ola bilir. Yəni, hormonal dəyişikliklər, müəyyən orqanizmdə mikroelementlər, disbalans yaranması bu xəstəlikləri tətikləyir. Bundan başqa ağır bir xəstəlik olan AFS sindrom dediyimiz, yəni hamilələr çox vaxt bu hamiləlik vaxtı sadəcə müəyyən hormonlar və yaxud da göbək ətrafına qandurulaşdırıcı dərmanları alıb. Çünki burada bu AFS sindromda bu çox vaxt qırmızı qurd eşənəyinin bir sindromu kimi yaranır. Yəni tromplaşmağa meyillilik və hamiləlik vaxtı da ciftdə tromplar yarandığı üçün uşaq inkişafdan qalır və dəfələrlə bu xəstələrdə səbəbsiz uşaq salma olur. Və ancaq hamiləlik dövrü öz dərmanlarını müalicə edir, hamiləliyi başa çatdırır. Ancaq sonra ki, müalicələri çox təəssüf ki, məsələn, gözdən yayınır. Bu çox təhlükəli bir haldır. Digər xəstəliklərdən biri də FMF, ailəvi ağdəniz qızdırmasıdır ki, bu da daha çox, məsələn, uşaq yaşlarından başlayaraq, gənc yaşlarında rast gəlinir. Yəni, qızdırma, kəskin qarın ağrıları, oynaqlarda ağrılar, yəni hətta qarın ağrıları o dərəcədə olur ki, xəstələr bəzən yanlışlıqla apendizit
ektomiya, yəni apendisin çıxarılması əməliyyatına məruz qalırlar. Çünki kəskin qarın ağrıları olur və yaxud öt kisəsinin çıxarılmasına məruz qalırlar. Halbuki bu xəstəlik, yəni o əməliyyatdan sonra da o ağrılar davam edir. Onda xəstələr başa düşürlər, belə deyək də, axtarırlar və məlum olur ki, bu xəstəlik FMF dediyimiz ailəvi ağdəniz qızdırmasıdır. Doktor, bu sadaladığınız şikayətlərlə sizə müraciət edən pasiyentlərdə diaqnozu təyin etmək üçün hansı müayinələrə ehtiyac yaranır? Yəni, hansı müayinələrlə, qeyd etdiyiniz kimi 200-dən çox növü var. Bu növləri necə təyin edirsiniz? Reumatoloji xəstəliklər ilk öncə çox diqqətli həkim müayinəsi tələb edir. Yəni, belə deyək, klinik biz deyirik xəstəlikdir. Yəni, o xəstəliyin, xəstənin anamnezinə, yəni sorgulanmasına çox diqqətlə aparlarsa, müayinəsi, yəni xəstənin ağrısı nə vaxtdır, neçə ildə ağrıyır, hansı hərəkətlərdən sonra ağrı daha da artır mı, azalır mı, ağrılarla yanaşı oynaqda şişlik var, bu şişlikdə həm də qızartı var mı, yoxsa yox mu, bunu diqqətlə soruşuruq. Sonra yanaşı gözündə məsələn bir qızartı olub mu, dərisini demək olar ki, bütün bədən səthi müayinə olunur, yəni ürək tonlarına qulaq asır, ağciyər, bütün orqanlar müayinə olunur. Çünki bu xəstəlik bütün orqanları zədələyə bilir. Və sonunda əldə etdiyimiz məlumatlar əsasında biz belə deyək, yaxın əlamətləri verən 2-3 xəstəliyi seçirik və bundan sonra artıq laborator müayinələrlə bu xəstəliklər arasında diferensiasiya, yəni fərqləndirmə aparırıq. Çox demək, xəstəliklər vardır ki, olan spesifik antitelləri var, yəni qan testləri var ki, o testlərlə həmin xəstəliyin belə deyək də 80-90% yüksək ehtimalına diaqnozu qoyulur. Hətta bəzi analizlər var ki, biz onları verərək xəstəliyin proqnozunu təyin edirik. Yəni, bu xəstədə bu xəstəlik var, nəinki var, bu xəstəlik ağır mı keçəcək, yüngül mü keçəcək, gələcəkdə bu xəstəni nə gözləyir? Yəni, məsələn, revmatoid artrit xəstələrində RF anti-GGP dediyimiz analizlər var ki, bu analizlərin yüksək rəqəmlərində biz bu xəstəliyin çox yüksək aktivlikdə keçəcəyini belə öncədən görə bilirik və müalicə proqramımızı da ona görə ayarlaya bilirik. Bundan başqa, yəni bayaq qeyd etdiyim qırmızı qurd eşənəyinin də spesifik analizləri var ki, məsələn, bu analizləri əsasən də xəstəliyin aktivliyini, zədələyəcək orqanları öncədən görə bilirik. Sklerodermiya dediyimiz bir xəstəlik, ağır ciddi xəstəlik var ki, orada da məsələn, anti-SKL-70 dediyimiz analiz pozitiv çıxarsa, bu xəstələrin ağciyər zədələnməsi irəli illərdə yüksək ehtimaldır. Məsələn, onu da göz önündə tuturuq. Və beləliklə xəstəliyin həm diaqnozunun, həm proqnozunun verilməsində bu qan testlərinin çox böyük əhəmiyyəti var. Və nəzərə alsaq ki, bu bir oynaq xəstəliyidir. Yəni, görüntüləmə yəni testlərinin rengin, MRT, KT müayinələrinin də bu xəstəliyin diaqnozunun qoyulmasında çox geniş istifadə edirik və çox kömək edir bizə. İndi biz onu qeyd edək ki, bu xəstələrin belə deyək də, diaqnozunun qoyulmasında bizim müayinələrimiz klassikdir. Yəni, akademik təbabətdə necə müayinələr aparılırsa, yəni hansı diaqnoz qoymaq üçün hansı kriterlər lazımdırsa, onlar qoyulur. Ancaq bununla yanaşı bəzən bu xəstələrdə xəstəliyin inkişafının erkən etaplarını bu analizlər pozitiv çıxmır. Məsələn, xəstələr gəlib şikayət edirlər ki, oynaqlarım ağrıyır, məsələn, səhər yerimdən qalxanda çox çətinlik çəkirəm, əllərim kirəcləşib və yaxud da əksinə belimdə ağrılar var. Və yaxud da, məsələn, bəzən xəstəlik ola bilər ki, sadəcə sırf nevrozla başlasın. Yəni, əslində bunun əsəbi xarabdır deyib, yəni ölçüdürüb keçilə bilər. Bu, beyin zədələnməsinin bir əlaməti ola bilər. Ancaq, məsələn, müayinələr verərkən xəstədə bir tam bir müayinə şəkli formalaşmır. O zaman biz qaranlıq sahə mikroskopiya dediyimiz, yəni spesifik müayinə üsulundan istifadə edirik. Burada hələ qanda görünməyəndə, ilkin mərhələdə belə dəyişiklikləri biz görə bilirik və yaxud da ki, qanda görmüşük, amma daha dərin araşdırma aparmaq üçün bu müayinə metodu bizə çox kömək edir. Belə ki, bu qanın keyfiyyət analizidir. Yəni, orqanizmdə iltihab nə dərəcədə aktivdir, hüceyrələr necə çalışır, qanda hansı əlavə, belə deyək, bakteroidlər, zülallar, yəni normalda olmayası bir şeylər varsa, artıq bu bizə iltihabın olduğunu göstərir. Yəni, ümumiyyətlə, bir inteqrativ tip həkimi olaraq onu qeyd etmək istəyirəm ki, revmatik xəstəliklə, xüsusilə autoimmun xəstələrin müalicəsi onların qidalanması ilə çox sıx bağlıdır. Yəni, dolayı yolu desək, bağırsaqla çox əlaqəlidir. Yəni, bu xəstələr
qidalarına xüsusi fikir verməlidirlər. Çünki bağırsaq vasitəsilə orqanizmə daxil olan antigen və mikroblar daim immun sistemi qıcıqlandırır və bu iltihabi belə deyə, prosesləri tətikləyir. Nə qədər kənardan belə deyə, yaxşı dəstək müalicə alsa da xəstə, daim orqanizmdə bu immun sistemin qıcıqlanması, immun reaksiyaların çaşqınlığı gedərsə, xəstə getdikcə dərman dozalarını artırmalı olur, getdikcə daha əlavə dərmanlar üçün, məsələn, əvvəl bir dərmanla müalicə alırdısa, indi artıq ikinci dərman əlavə edilir və yaxud əvvəl tablet formasını içirdisə, indi artıq iynə və sistemlərə keçəsi olur. Ona görə ki, yəni orqanizmin xaricdən müalicə alması ilə yanaşı, daxili mühitinin də bərpa olunması, xüsusilə bağırsaqların sağlamlığının bərpa olunması bu xəstəliklərin müalicəsinə çox inanılmaz bir töhfələr verir. Doktor, bəs müalicəsində inteqrativ tibdəki fərqli yanaşma nədən ibarətdir? Bəli, yəni bu xəstəliklər çox bayaq qeyd etdim, ciddi və həyati təhlükə daşıyan xəstəliklər olduğu üçün bunların belə deyək, hər bir xəstəliyin öz xasiyyətini də bilib, ona çox belə deyək, həssas yanaşmaq lazımdır. Yəni bəzən xəstələr yanlışlıqla, məsələn, hormonal dərmanlar kimsə qonşudan, qohumdan eşidir ki, hormonal dərmanlar çox ziyanlıdır, mən onu kəsdim. Yəni, öz başına dərmanlarını kəsir və yaxud da digər immun supresiv dərmanlar var ki, indi ad çəkmirəm, xəstələr kimdənsə eşidir ki, bu dərmanlar çox ziyanlıdır, mən təbii yoluna müalicə alacam deyə qəfildə bu dərmanları kəsirlər. Bu qətiyyən doğru deyil. Burada xəstəliyin şiddəti, mərhələsi, forması, xəstənin öz bədəninin reaktivliyi, bütün bu müayinələri biz keçirdikdən sonra ortaya qoyub o xəstəyə özəl, spesifik bir müalicə proqramı təyin edirik. Yəni, o xəstənin əlbəttə ki, müalicəsində hədəfimiz həmin dərmanları getdikcə əlbəttə tədricən kəsmək və yaxud ən azından azaltmaqdır. Amma bu bir gündə olmur. Yəni, bugün həkimə gəldim, bugün mən həmin hormonal və ağır dərmanlardan qurtulub, həmin təbii müalicələrə keçəcəm deyə etmək düz deyil. Bədəni öncə biz xəstənin bədənini detoks eləyib, yəni bu xəstəliyi yaradan səbəblərə mümkün qədər yaxınlaşıb, o səbəbləri müalicə edirik, o orqanları müalicə edirik. Məsələn, əgər xəstənin boğaz udlaq nahiyəsində və yaxud diş diblərində müəyyən xronik infeksiya ocaqları varsa və yaxud da bağırsağın florası və bağırsaq divarında kəskin pozulmalar, disfunksiyalar, disbakterioz, hətta orada pis bakteriyaların toplanıb bütün həzm sistemini pozması varsa, bu bir aya, bir günə düzələn işlər deyil və bunlar da düzəlməmiş, o digər əsas dərmanlar ki, təyin olunub, hormonlar və sitostatiklər, onları kəsmək də doğru deyil. Biz əvvəlcə xəstənin bədəni, dediyim kimi, müayinə edirik, onun öz bədənində, yəni ona özəl olaraq fərdi seçilmiş müalicə proqramı ilə detoks drenaj edirik, yəni əlbəttə bədən təmizlənməsi ağır metallardan, toksinlərdən, orada immun sistemin sakitləşməsindən söhbət gedə bilməz. Detoks drenaj etdikdən sonra isə həmin xronik infeksiya ocaqlarını, istəyər diş dibi, istəyər boğaz, istəyər burun cibləri, böyrəklər, mədə-bağırsaq sistemi sanasiya olunur, yəni təmizlənir. Və bununla yanaşı əlbəttə xəstəyə xüsusi qələvləşdirici. Yəni, biz bilirik ki, iltihab turşulaşma deməkdir. Yəni, turş mühitdə isə bir sıra bakteriyalar, yəni ziyanlı bakteriyalar inkişaf edə bilirlər. Və bizim ilk işimiz o turşulaşmanı götürmək, o pis bakteriyaları, yəni xəstəliyə səbəb olan bakteriyaları orqanizmdən uzaqlaşdırıb, yerinə daha yaxşı bakteriyaların yerləşməsinə kömək etməkdir. Xəstənin yəni həyat tərzini, yəni hərəkət, oksigen və yaxud da ki, məsələn, bizim müalicələrimizdə çox geniş istifadə edirik azon terapiya. Yəni, əgər xəstə imkan varsa buna müraciət etsin. Yəni, azon terapiya, xüsusi dietalar və immun sistemi regulyasiya edən xüsusi homeopatik, yəni kiçik dozalı dərmanlarla bu müalicəni həyata keçiririk. Doktor, adətən izləyicilər yazırlar ki, bunun bir müalicəsi yoxdurmu? Yorulduq müalicə almaqdan, tam sağalmır. Bir kurs müalicə alaraq şikayətlər keçir, gələn il yenə başlayır. Həqiqətən reumatoloji xəstəliklərin tamam sağalması mümkün deyil. Bu, ömürlük davam edən xəstəlikdirmi? Reumatoloji xəstəliklər əslində xronik xəstəliklər qrupuna aiddir. Yəni, xronik deyərkən, yəni orqanizmdə bəzi düz, yəni pozulmuş bir sistemdir. Onu belə deyək, doğru bir reysə salıncan həm xəstədən, həm həkimdən tələb olunur bəzi şeylər. Məsələn, xəstələr
Əgər bunun səbəblərini aşkar edib, o səbəblərə doğru bir müalicə aparılıbsa və xəstə də doğru, düzgün qidalanma, həyat tərzi, məsələn, spirtli içkilər, qırmızı ət, fast food yeməklər, qazlı rəngli içəcəklər, yuxu rejimi, yəni bunları əməl edərsə və həmin xəstəliyin səbəbi ola biləcək infeksiya ocaqları və ağır metallar xəstənin təmizlənərsə, əlbəttə onda bu xəstəliyin sağalmasından söhbət gedə bilər. Əks halda, yəni kimyəvi dərmanlar, tək kimyəvi dərmanları almaqla, yəni bu xəstəlikdən qurtulmaq mümkün deyil. Bir də belə təsəvvür var ki, reumatoloji xəstəliklər payız gələndə mütləq kurs müalicə almaq lazımdır. Bunun ümumiyyətlə bir kurs müalicə anlayışı var mı? Nəyə görə payız gələndə havalar soyuyur, yağış yağır, daha çox rütubət olur. Ona görə elə təsəvvürü var və bölgələrdə hələ də bu cür müalicə alır bu xəstələr doktor. Hələ də payız bəzən gələndə həkimə gəlmirlər, bir kurs müalicə alırlar və çox məşhur sistemlər var. Bu sistem nə sevdadır bizim insanlarımızda bilmirəm. O, sistem müalicələri alırlar. Buna da bir aydınlıq gətirərdiniz. Bunun payızda kurs müalicəsi var mı payıza bağlı və bu qəbul olunan bu sistemlərin ümumiyyətlə bir faydası var mı? Belə deyək də, bu xəstəliklər və digər kronik xəstəliklər, istər məsələn ürəyin kronik xəstəlikləri, sinir sisteminin, mədə bağırsağın hər biri yaz, payız aylarında nisbətən baş qaldırır, belə deyək. Ona görə ki, burada bəzi fiziki dəyişikliklər baş verir təbiətdə. Məsələn, havanın temperaturudur, havanın təzyiqidir, yağmurlu, rütubətli havanın olmağıdır. İnsan orqanizmində maddələr mübadiləsinin sürətinə belə təsir etdiyi üçün bu xəstəlikdə bir oyanış baş verir. Amma bu oyanış bəzən çox aktiv olmur. Xüsusi bir belə deyək də, ağır sistemlər tələb etmir. Çox təəssüf ki, bəzən bizim ən çox da bölgələrdə insanlar həkimdən çox belə deyək, əczaçılara, yəni apteklərə müraciət edib yüngül bir müalicə aldıqlarını düşünərək çox orqanizm üçün ziyanlı olan ağır hormonal sistemlər alırlar. Onlar tez təsir edir o dərmanlar. Yəni xəstə o sistemi vuran kimi tez özünü yaxşılaşmış hiss edir. Ancaq bu həmin qısa müddətli yaxşılaşma həmin ağrı kəsici və hormonal dərmanların hesabınadır. Hansı ki onlar belə deyək də, müalicə etmir. Sadəcə xəstənin vəziyyətini qısa müddətə yüngülləşdirir, amma buna görə bədənə vurduğu ziyanlar isə qat-qat o xeyrindən daha pisdir. Yəni orqanizmdə məsələn hormonal dərmanlar tamamilə hormonal balansı pozur. Xəstələrdə şəkərli diabetə, arterial təzyiqin yüksəlməsinə, sümüklərdə osteoporozun yaranmasına gətirib çıxarır. Yəni mən hər dəfə də məsələn qəbulda xəstələr söyləyərkən, yəni nəsə sistem yazdı, mən aldım, vurdum. Məsələn deyirəm, nə dərman vuruldu? Deyir, bilmirəm. Bilmirəm. Hə, yəni çox deyirəm ki, diqqətli yanaşın. Yəni bu dərmanlar sizin bədəninizə vurulur. Yəni bu nə üçündür? Məsələn mən reseptə təyin edərkən hal-hazırda müasir dövrdə internet var, hər kəs ədəbiyyat əlinin altındadır. Yəni təkid edirəm ki, o dərmanları açın, içini oxuyun, görün necə təsir edir, tərkibində nə var. Yəni xəstə daha rahat, daha aydın və bilinçli surətdə müalicəsini də qəbul edəndə eynən daha effektli olur. Amma çox təəssüf ki, bizdə daha tez, yəni səbəb mənşəyi bilinməyən dərmanlarla sistemlər qatılıb vurulur. Əslində sistem ağır vəziyyətdə olan, özü su içə bilməyən, özü qidalana bilməyən xəstə üçün nəzərdə tutulub. Özü yeyib içə bilən xəstə niyə sistem alsın? Uşaq qrip olur, ona da sistem. Uşağı qızdırır, ona da sistem. Ona görə də uşaqlar daha da tez-tez xəstələnirlər. Çünki insan, o uşaqlar ki, uşaqlıqda təbiətlə, cəmiyyətlə daha sıx əlaqədə olub, o bakteriyalardan tanışıb immun sistemi və onlara qarşı artıq özündə bir müdafiə qatı əmələ gətirib, müdafiə antitelləri əmələ gətirib, özündə bir bariyer yaradıb, o uşaqlar böyüyəndə də çox xəstələnmirlər. Ancaq o uşaqlar ki, heç xəstəlik bədəninə düşməmiş, həmən sistem antibiotik alır, bədənin özünün mübarizə parmağına ehtiyac olmur və o immun sistemdə inkişaf etmir, çalışmayıb, heç nə işləməyib, hazır hər zaman kənardan ona müdaxilə olunub. O yüzden de uşaqlar da böyüyəndə çox ciddi xəstəliklərlə rastlaşırlar. Çünki immun sistemin hər uşaqlıqda xəstələnməyə 11 məşqidir, bir addım önə getməkdir. Və əslində iltihabdan bizim millət çox qorxur ki, yəni ay iltihab var, vaspaliniya deyilir belə bir arada üstündə. Yəni iltihab bədənin Allahın insana verdiyi bir müdafiə reaksiyasıdır. O iltihab olmalıdır, o qızdırma qalxmalıdır ki, bədəndə onu sağaldacaq maddələr buraxılsın. Yəni, belə deyək, heç müdaxilə etməsələr belə, 3 gün sonra o xəstəlik öz-özündən keçib gedir.
Sadəcə bədənə dəstək vermək üçün. Elə bir söz də var, deyir, qrip olanda şey, dərmansız bir həftə sağalır, dərmanla 7 günə sağalır. Bəli, bəli. Gəldiyinizə görə təşəkkür edirəm, doktor, çox sağ olun. Hı. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, reumatoloq, artroloq Kamilə Yusifova idi. Onda diqqətinizə çatdıraq ki, doktorumuz həftənin ikinci günləri Sumqayıt, qalan günləri isə Bakıda Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində xəstələri qəbul edir. Efrimiz isə davam edir. Artıq verilişimiz sona çatır. Qeybimə görə isə Vomo Butikə təşəkkür edirəm. Əziz xanımlar, ekrana yaxın əyləşin və yolunuzu Vomo Butikdən salın. Nəyə görə? Çünki artıq havalar soyur, daha isti, belə gözəl, qalın qeymlərə ehtiyacımız yaranır. Əgər qardirobunuzu yeniləmək, belə gözəl, keyfiyyətli qeymlərə sahib olmaq istəyirsinizsə, yolunuzu Vomo Butikdən salın. Həm sərfəli qiymətli, həm keyfiyyətli məhsullardır, həm də bir sıra məhsullara, qeymlərə çox yaxşı endirimlər də var. Təşəkkürlər, Vomo Butik. Sizinlə sağollaşırıq, sabah isə eyni yerdə, eyni saatda sizin görüşünüzə gələcəyik. Sağ olun, sağlıqla qalın.